Salam, əziz izləyicilərimiz, gözəl xanımlar, bir daha bizim evimizə xoş gəldiniz. Necəsiz əzizlərim, inşallah ki, yaxşısız, həmişə də yaxşı olasız. Yenidən sizləri yenə öz evimdən salamlayıram. Əzizlərim, bugün çərşənbədir və mən sizləri baharın gəlişi münasibətilə təbrik edirəm. Bilmirəm, bu videonu nə vaxt izləyəcəksiniz. O səbəbdən ümumiyyətlə baharın gəlişi münasibətilə hər birinizi təbrik edirəm. Allah hər birimizin evlərimizə gözəl, bahar təravətli, isti günlər nəsib etsin. Gözəl günlər yaşayaq ailəmizlə, əzizlərimizlə, evladlarımızla. Allah hər birinin canını sağ etsin, evladlarımızı qorusun, əzizlərim. Belə, indi mən bugün çərşənbə üçün nə hazırlayacağım? Qısaca da deyirəm, məndə qısaca da alınmır. Bugün yemək baxımından istəyirəm indi xanımlar piroq hazırlamaq. Bir də axşama doğru toyuqlu aş. Düzdür, döşəməli demək olmaz. Mən əslində aşqaralı aş hazırlamaq istəyirdim. Məsələn, heç vaxt evə toyuq almağın tərəfdarı olmayan Rauf bu dəfə toyuqlu aş istədi. Ondakı dedi toyuğu ayrıca qızart. Yəni, düyüyə əlaqəsi olmasın, ayrı tavada qızart, düyünü də ayrı dəmlə. Rauf'ın istəyilə toyuqlu aş dəmləyəcəm xanımlar. Və indi piroq hazırlamaq istəyirəm. Bunu da belə sizlərlə çəkəcəm inşallah. Yəni, hər zaman hazırladığım piroqda xanımlar yenə bir əmi hazırlayana sonra yenə xanımlar yorumlarda yazacaqlar ki, resept istəyirəm. Xanımlar, mən daha öncəki vloglarda hər dəfə hazırladıqca nədən istifadə etdiyimi həmişə qeyd etmişəm. Amma indi bu son zamanlar bilirsiniz necə tam qərarla, tam ölçü ilə etmirəm deyə, qərar tam resepti deyə bilmirəm. Nə qədər əlavə etdiyimi çəkiliş zamanı çəkirəm. Amma tam deyə bilmərəm ki, siz də o cür edin. Çünki bu tam resept deyil. Bilirsiniz niyə? Çünki siz də bir də edərsiniz, siz də alınmaz. Və ərzaqınız israf olar və səbəbkar da mən olaram. Yəni, mən özüm edirəm, bilmirəm. Yaxşı alınacaq, pis alınacaq, necə olacaqsa və nələr əlavə etdiyimi çəkirəm də. Yəni, çəkiliş zamanı var, izləyə bilərsiniz. Amma tam qərar ölçü deməyəcəm, çünki son zamanlar ilə gözə yarı edirəm xanımlar. Ona görə tam qərar da verə bilmirəm. Baxın, mən nə bilim burada nə qədər mürəbbə suyu var misal üçün, mən ona yəni yazım, nə qədər ona yazım. Mən, yəni ev halı xanımlar, bilirsiniz necədir, sırf mətbəx kanalı deyil, sırf resept kanalı deyiləm ki, hər şeyi düzdür, tərəzim var, hər şey tərəzi ilə ölçüm qram-qram, vaxtım, səbrim çatmır mənim, elə tez-tez edirəm, sadəcə olaraq sizlər üçün də çəkiliş edirəm, əzizlərim mənim, belə. İndi deməli, mən nədən hazırlayacağım? Yəni, yenə yüngül varı belə deyim, nələr düzmüşəm, xanımlar. 5 ədəd yumurta götürmüşəm, böyük listə hazırlayacağım. 5 ədəd yumurtadır, 1 dənə vanilindir, 1 dənə qabartma tozudur. 1 stəkan duru yağ götürəcəm, 2 stəkan şəkər tozu götürəcəm, 2 stəkan qatıqdır və bu mürəbbə suyudur bu. Keçən il hazırladığım əncir mürəbbəsinin suyudur. Bu niyə qaradır? Çünki bu rayon əncir idi. Baxın, burada bir damcı, yəni bankada qalmasın deyə sırf ona görə əlavə edəcəm xəmirə. Yəni, vacib deyil bunu olmağı, olmamağı, amma olsa bir stəkan dolu, hə, lap yaxşı olar. Belə bu qədər ərzaq əlavə edəcəm. Hə, duz gətirməmişəm. Hardasa yarım çay qaşığından az belə duz əlavə edəcəm. Bir də burada süt çıxartmışam. İndi səhər çıxartdım, radiatorun üstünə qoydum ərsin. Bir stəkanda süt əlavə edəcəm içinə. Belə, hazırlayacağım adi piroq və uşaqlardan indi məktəbdən gəlsinlər, onlardan soruşacağım. Əgər istəsələr, o piroq, yəni məndə piroq qalın alınır hər zaman. İndi inşallah bu dəfə də qalın alınsa, yəni pis çıxmasa da, yəni içi-çi olmasa, yaxşı çıxar, həmişəki kimi və istəyirəm o piroqu iki hissəyə ayırmaq və tort kimi. Yəni, əslində, Rus mətbəxində belə bir set var, smetanik tortu. O, eyni bu cür hazırlanır, prosto qatığın yerinə smetan əlavə olunur xəmirə. O tortun adı smetanik gedir. Yəni, demək olar ki, həminki smetanik tortu kimi bir tort alınır o zaman. İstəyirəm bir də indi gedib həyətdən ərik cemi gətirmək, iki hissəyə ayırmaq, yəni o korucu iki hissəyə ayırıb, birinci ərik cemindən çox nazik belə canına çəkəcək ki, belə bərk-bərk basıb ki, qoyub biskvit, yəni piroq canına çəksin və üstündən də belə krem şanti hazırlayıb, südlə hazırlayacaq, ərisiz süd, bişmiş süddür. Krem hazırlayıb, ortasında krem, yəni tort kimi yığmaq istəyərəm. Yəni, bilmirəm, uşaqlar gəlsinlər, onlardan soruşum. Onlar istəsələr, o cür etmək istəyirəm xanımlar. Amma belə istəməsələr, elə adi piroq kimi də qalsın. Belə, mənim əzizlərim və aş hazırlayacağım toyuqla.
Belə, bugünkü günümüzdə belə bir keçirərik. İnşallah bacardığım qədər telefonu yerləşdirib çəkiliş edəcəm sizlər üçün. Və yəqin ki, videonun davamını artıq sabah davam edərəm. Xanımlar, mən piroqu hazırladım, uşaq qoydum sobaya bişməyə, qablarını da yudum, indi toyuğu çıxartdım, xanımlar, toyuğu yum, doğruyum, duz, istiot əlavə edəcəm, biraz sarı kök, bir də 2 dənə soğan da doğrayacağım, belə marinad edib qoyacağım soyuducuya ki, soğanın dadı çıxsın. Belə sonra da axşama doğru düyüm süzərəm, toyuğu da qoyaram qızarmağa, belə. Bu da bugünkü minimuz bu şekilde sizlerim. Ha, biraz da kişmiş çıxartdım. Çox kişmiş etmeyeceğim. Nurayda kişmişsiz xoş duyur. Yalnız aşın üst hissəsindən kişmiş koyaram. Dəmlənəndə üstünü belə tökərəm. Belə. Bunu da yum, doğruyum. Hazırlayayım. Hazırladım xanımlar. Toyuğu doğradım, yudum. Suyu çəkildi. İçinə duz, istiot. Biraz da sarı kök əlavə etdim. Və soğan doğradım. Belə. Karıştırdım geçekçe. İndi üzerine bu kloku da geçirdim. Koyun soyucuya. So, böyle bu şekilde geçirdim. Hanımla koyuram. Soyucuda dursun. Pirogum piştim. Uşaqlar ona kimi gelsin. Soruşum görüm necə edim onu. Sonra gün orta yemeğinden sonra başlayarak aş dəmləməyə. Hanımlar, pirogumuz hazırdı. Sobadan aldım. Koydum burada soysun. Görək, davamı necə olacaq? Bundan tort edəcəm mi, yoxsa elə belə də qalacaq? Uşaqlar necə istəsə, o cür də edərəm.
Şuxanlar tortumu da hazırladım. Belə bir asan tort alındı. Belə deyim də, evdə olan ərzaqlardan hazırladım. Şantini də yalnız ortasına əlavə etdim. Üzərinə yenə cem əlavə etdim ki, bu ovuntular yapışsın. Baxın, belə bir ləzzətli tort alındı. Cəsurdan soruşdum, onun izni ilə hazırladım. Birinci icazə vermirdi ki, amma nə mürəbbə deyirəm, cemdir, cəsur, ərik cemi az çəkəcəm ki, qoy, qəşəng olsun, tam qəşəng olsun. Belə hazırladım. Belə uşaqlar da gəlir bir qoy yemək yesinlər onlar, sonra da aş dəmləyərəm. Biraz da belə ovuntu qaldı. Uy, onu nə qəşəy gülür. Mahnacıb qardaşı. Burada biraz zəfəran qoydum. Çaynik qaynasın, isti olsun. Dəmləyəcəm bu zəfəranımız. Belə xanımlar, bu da belə İran düyüsü var evdə, 1 kilo idi burada. İndi bunu yuyacağım, içində də su dolduracağım, biraz islansın. Çox suda saxlamıram, suya tökməmişdən bir yarım saat qalaq belə yuyuram, biraz suda saxlayıram. Kişmişimizi bayaq gördünüz, buna su aldım, altını yandırım, qaynasın, bunu da düyüyü qaynadacağım. Bu qazanda da dəmləyəcəm inşallah. Və yumurta ilə unla da belə yuxa açacağım qazmaq üçün. Belə bunun üçün də su az idi. Belə istifadə. Bunu da yandıraq toku. Elektrik bitəndə yandırdım. Biraz dursun burada. Can və başqa. Suyumuz qaynasın. Ona da su alaq. Yox. İran düyüsü, belə gözəl ətri var.
Yesin artık toyuq kızardı. Eşit kırmızı olur. Düğümüz de bir değil diye göre demelensin artık hazır bu hazır. Artık aşımız da hazırdır hanımlar. Qazını çok azacıq eləmişəm ki, belə isti dursun. Hazırdır. Görürsünüz. Demlerində büyük belə durmalıdır. Tek yuxarı böyle kirpi kimliğinde böyle. Ve bizde indi hal-hazırda hanımlar seslenen telefonda YouTube'da namazı açmışım. Bir de bir hanım yazmıştı ki, o nədir siz de her defa eyni surəni oxuyur. Surə deyəndə namaz qoymağı bilənlər bilir ki, bu surələr namazda, namaza ait surələrdir. Yəni bu namazda hal-hazırda seslenen. Niyə? Çünki Rəvan bizde namazı çox sevir. Duaları, surələrin hər birini, ayətlər kürsüdən tutmuş, naz, fələq, bütün surələri, bütün duaları Rəvan çox sevir. Allaha aid olan, namaza aid olan hər bir şeyi çox sevir. Rəvan çox rahat qalır, sakit olur, uzanır, sevinir, gülür. Ona görə bizdə həmişə namaz və digər surələr tez-tez səsləndirirəm xanımlar. Bayaqdan qızarıb söndürmüşəm, bayaqda həyətdən turşu gətirdim, boşqabları, stəkanları qoydum, kompot gətirdim. Allah verəndən belə sadə süfrəmizi açdıq. İndi Rəvanla mən təkim, bir ham gələcək. İnşallah birlikdə axşam yeməyimizi nüş edəcəyik. Göz haqqınızı halal edin, əzizlərim. Mən bu çəkilişi edirəm. İndi hal-hazırda hələ Ramazan ayında deyilik. Ola bilsin ki, Ramazanlı günlərdə olar bu paylaşım, amma həm hazırda Ramazanlı günlərdən deyil xanımlar. İkinci çərşəmbədə mən çəkiliş edirəm o çərşəmbəsində. Belə əzizlərim. Kimi şirin söz.
Evdə olan kartoşkamız belənçi kartoşka idi xanımlar. Hələ biraz da var. Tam qutarmıb. İndi biraz belə qoydum. Düzdür, çoxdur burada. Hə, nəsə, aparım bunu evə. Bunu bugün axşama qaz əti ilə qızartmaq istəyirəm. Və maşın gəldi. Ravzan gəldi ki, maşın gəlib məhliyə. Kartof istəyirsinizsə kartof götürün. Hə, bir kisədə belə kartof götürdük xanımlar. Bu başqa cürdür. Bu belə bilə-bil ağdı bu. Bu ağ kartuşkadı, kırmızı kartofuydu. Şirin kartofuydu, yaxşı deyil. O kadar da şirin olurdu, kızardırdım. Şirin olurdu. İndi bir kisə belə götürdük. Sonra akşam raf gəlsin, yerinə qoyarıq bunu. Belə keçim evə. Revan qışqırır evdə, mən sizdə. Xanımlar, mən evə keçdim. İndi burada hazırlıq etdim. Pankek hazırlamaq istəyirəm, əzizlərim. Yumurta çıxartdım, 5 ədəd yumurta çıxartdım. Bu çaşqa ilə bir belə şəkər tozu qoydum, vanilin çıxartdım. Duz əlavə edəcəm, hardasa bir çay qaşığı, bəlkə çay qaşığı yarım soda əlavə edəcəm. Bu süddür, indi görüm nə qədər əlavə edəcəm, bilmirəm. Təxmini 5 stəkan istəyirəm əlavə etmək. Hardasa bir yarım stəkan da duru yağ əlavə edəcəm. Və apardığı qədər belə, bilmirəm, necə xəmir belə hazırlayacağım. Belə əzizlərim, yəni çox etmək istəyirəm ki, axşama qədər yeyilsin. Yəni ərzaqlarım miqdarı çox evdə var deyə, yəni çox hazırlamaq istəyirəm. Və burada da bayaq gördünüz kartoşka gətirdim. Kartoşkadır. Bir pükümdə belə qaz əti çıxartdım. Bunu da kartoşkayla bu gün axşama hazırlayacağım. İnşallah mən istəyirəm pankeki hazırlayım xanımlar. Uşa bugün ortaya təsadüf edəcək hazır halı, sonra uşaqlar yesinlər, işlərimi bitirim evdə və həyətə çıxıb həyəti yumaq istəyirəm bugün. Belə əzizlərim, yəni planımı dediyim, amma bilmirəm nə qədər çəkərəm, çəkmərəm, çünki dünən də çəkiliş etmişdim. Hə, belə xanımlar, həyəti yuyaram, sonra evə qayıdaram, yeməyimi hazırlayaram. Belə, bugünkü işlərim də bu qədər. Düzdür, evdən işlər görmüşəm, hər yeri səliqəyə salmışam, belə, amma tosturanı açmamışam, çünki təmizdir. Pankeki pişirəndən sonra, işlərimi görəndən sonra yalnız mətbəxi hər gün təmizləyirəm, o heç. Mətbəxi bilmirəm, günün hansı anında, hansı işimi bitirəndən sonra mətbəxi tosturanı siləcəm, amma belə evlərim təmizdir. Belə, bugün də ən böyük əsas işim həyəti yumaqdır mənim üçün. Həyəti də yum təmizə çıxsın, xanımlar. Belə, mən başlayayım xəmirimi hazırlamağa, pankeki hazırlayım.
Belə əziz izləyicilərimiz, güzel xanımlar, artıq mən hazırladım pankekləri. Bu cür servis etdim. İndi uşaqlarda çay qoyum, yesinlər. Gün ortadan da sonra inşallah çıxaq həyəti yox. Çıxım həyəti yox. Həyətdən də gəlim, axşama yemək hazırlayım. Belə, bugünkü günümüzdə yemək rejimimiz bu cür oldu. Allah hər birinizin rozinizi bol etsin, əzizlərim. Sizlər də göz haqqınızı halal edin. Belə baxanda asandır. Həm də uşaqlar məncə bunu sevməyən uşaq olmaz. İndi mən bu mürəbbələri qoydum. Burada gavalı mürəbbəsidir. Bu da çiyələk mürəbbəsidir, doğranmış. Zıqışonka da var soyuducuda. İndi baxaq, yasınlar nə ilə istəyirlər, yiyərlər. Məncə zıqışonkanı daha çox üstün bilərlər. Belə əzizlərim, zıqışonkada azdır belə, amma var. Yəni bu qədər alındı. Biraz üstünə mən yedim pişdikcə. Bunda duyğu qızım gilindi. Duyğu gilə göndərəcəm. Uşaqlardan yanıra yeyəcək sur aparar. Onlar danış etsinlər. Belə, burada uşaqlar yesinlər. Qalan hissəsində bir plastik qaba yerləşdirirəm ki, açıq qalıb qurmasın. Can. Can Rəvan. Nəm-nəm yey. Balama namazı açaram. Burada qulaq asar. Mən də paltarımızı sərim. Evdə durmadı xanımlar. Mən həyətə çıxdım ki, paltar sərim. Ağladı arxamcı. Bacısı da evdədir. Oturtdum, gətirdim. Belə dedim, biraz oturdum. Çox oturtmayacağım. Soyuqdur. Hava da belə. Baxın, yağış yağır. Baxın, narahatdır. Yox. İndi açıram, namazı açıram. Rəvana. Namazı açım. Allahu Ekber, Allahu Ekber. Əşhədü ən lə iləhə illallah. Mən paltarı sərim. Ona kim otursun? Biraz telefonu söndürüm. Belə. Rəvan üçün namazı açım. Biraz burada paltarım var vanada. Rəngli paltarlardır. Onları sərinə qədər otursun. Sonra görüm evə parım oturarmı. Mən həyəti yumaq istəyirəm. Deyəcəksiniz ki, bu yağışda həyətimi yuyurlar. Nə bilim, belə proqramlaşdırdım. Həyətimiz çox tozdur. Həddindən artıq tozludur. Bu pilləkən tozdur. İstəyirəm yum, sonra vaxtım olmayacaq. Daha yaxşı oyanları yağış yuyur. Mən də buradan bu yana belə yum. Güllər olan tərəfi də silməliyim. Oralar da baxdım, neçə gündür xəstə idim. Bəlkə də yalan olmasa 5-6 gün dəlim dəymir həyətə. Yum ki, rahat olun. Sonra başqa işlərimiz var. Ramazan ayı girir. Hə, bu videonu paylaşanda oca Ramazanlı günlər olacaq. Amma hələ ki, yoxdur. Yəni, indi işlərimi görüm ki, sonra mənə çətin olmasın. Baxın, bu bey belə oğlandı. Görürsünüz, mən həyətə çıxdım, mənlə çıxmalıdır. Amma qabaqlar belə deyildi, xanımlar. Bəzi xasiyyətlər indi yaxşıdır, bəziləri belə, nə bilim, lap belə yapışıb məndən əl çəkmir. Hə, nə başqa? Oturmaq istəmirsən namazsız evdə. Hə? Bilirsən ki, paltarı sərib gəlirəm. Paltar yuyan maşının qapağı açılıyor. Paltar yuyan maşının mahnısını oxuyub tarır. Mən qapağını açıram, sonra qışqırır ki, sən paltarı götürüb həyətə gedirsən. Hə, durmadı, dayanmadı. Dələ tuzdur, dələ tuz. Sən də qurban olun. Açım namazı. Açım namazı Rəvan üçün. Namaz sahibi sənə kömək olsun. Sənin kimi bütün bağlara kömək olsun. Bir bacım yazmışdı. 10 yaşında oğlu var. O da xəstədir. Allah şəfasını versin, əziz bacım. Allah köməyin olsun. Allah sizləri Rəvanla mən keçdiyim yollardan keçirməsin. İnşallah. Hə, bacımız deyir ki, bunu aşağı eləsən, yəni rahat olar. Baxın, görsünüz, bax, burada nə qədər boşluq var. Söykənmir, rahat oturmur. Elə bir ki, isinişmir bu kolyaskaya. Bu salafanlıq deyil, xanımlar. Bunları çıxardacağım. Çıxardacağım, onluq deyil. Çox da belə dalı eləyəndə da uşaq uzanmaq olur. Da uşaq oturmaq olmur. İstəyirəm, yavaş-yavaş məcbur olsun, otursun. O qədər qorxur ki, ayağının birini vapşı yuxarıda saxlayır. İdealdir, belə ayaqlarına saldım. Belə. Sənə qurban olum. Qurban olum sənə. Ha, mən siz niyə dayanmırsam, aman sənə qurban. Yağışa baxın, sevinçdə həyət yumaq istəyir. Yox, yuyun, bura qalmazsın, sonra çatdıra bilmirəm. İşim çox olur evdə. İndi vaxt tapdım buranı yumağa. Paltarımı sərim, vannanı evə qoyum hamama. Rəvanı da içəri qoyum, görüm, durarmı? Tez-tez həyəti yuyum.
Qara qaşlı, qara gözlü, ürəyimdir rəvan. Şirin dilli, şirin sözlü, həyatımdır rəvan. Rəvan belə bəslənmə mahnıları sevir xalaları ki, maması nəsə oxusun, həmsin də rəvan, rəvan desin. Rəvan, rəvan, rəvan desin. Geşek gözlü rəvan desin, şirin sözlü rəvan desin. Nura bacı oxusun da sənə şiirlər, mahnılar. İminla mənlə deyə, əl çəkmir mənlə. Əl çəkmir mənlə. Əlini çəkmir mənlə. Əlini çəkmir mənlə. Sənə qurban ol, mən də səni çox istəyirəm. Sən mən istədiyin ki, mən də səni hamıdan çox istəyirəm. Sən mənim dünyamsan, dünyamsan, ürəyimsən, həyatımsan, nəfəsimsən, canımsan. Səhər-səhər ki, rəvanın bu zillik səsinə oyanmadıq. Rəvan qışqırmadı səhər-səhər. Da nə oldu? Hə, rəvan. Rəvanla oruç tutacağıq. Hə, rəvana qurban olun. Görək bacısı da tutmaq istəyir, atası da tutmaq istəyir. Görək necə olacaq? Necə olacaq? Cesur da tutmaq istəyir. Hanımlar, belə yudum hər yanı, yamışın səsini də eşidirsiniz. Yudum təmizlədim, belə bacardığım qədər. Çox tozlanmışdı, çox çirklənmişdi buralar. Güllərim, bu ilə güllərə ümumiyyətlə heç baxa bilmədim. Yenə qabaqla biraz baxırdım. Şimdi yenə belə dekabristin yılbaşı günü də, türkçə yılbaşı deyilər amma, Rusça dekabristiydi, baxın. Bir dənə seçik belə, baxın. Bu da belə, bu dənəsi. Var idi, üstündə elə bir yoxa çıxdılar. Niyə yoxdular? Üstündə nə qədər var da, bir dənə budur da. Budur. Qalan, çox öz üstündəyi, balaca-balaca. Ha, belə xanımlar. Hissən yudum, suyumuz burada soyuq sudur, adi kranktan gələn soyuq su. Buradan belə oyana yum. Belə yağış yağır. Bura belə palçıqlamışdı, neçə dəfə yağış yağıb üstə qurumuşdu bura. İndi islatlı yağış, baxın.
Aman gitsin. Işlangordan çıxardım, gətirmişim. Elevan da biraz ağladı evdə, karestada. Sonra gittim divana koydum, sakitleşdi. Şifirdən axan yağışdı. Gel. Sevgili xanımlar, nəhayət ki, mən girdim həyətimizi. İnanırsınız, bilmirəm, videoda telefonu qoydum, çəkdim, palçıq gedirdi də, palçıq tutarmaq bilmirdi. Buradan belə yudum, o yanlar belə qaldı.
Burdandakı vapşı palçıq qurumuşdu. Buranı bir saat yudum elə. Sən nəhayət tərtəmiz elədin həyatımızı. Belə qursun. Keçim evəm rəçəniki qoyub qaynamam. Gidin bir təkən çay için. Ben xanımlar keçdim evə. Bu soyuq havada həyəti yudum. Bilirəm sizlər də desəniz ki, niyə bu soyuqda yuyursan? Düzdür, haqlısınız, istəyib deyirsiniz. Amma məcbur idim yumaya. Xanımlar çox çikilənmişdi həyət. Belə, özümə də bir dənə yaşıl belə çay süzdüm. Gəldim, gördüm ki, Nuray adi çay hazırlayıb. Dedim, yox, mən yaşıl çay içəcəm. Bir də belə mürəbbə qoydum özüm üçün. Özüm hazırladığım əriyik mürəbbəsindən də xanımlar. Belə hamısı diri-diri də qalıblar. Limon qabıq da əlavə etmişdim. Bunu hazırlayanda çəkilişini yayda etmişdim. Daim izləyicilərimiz izləyiblər. Belə çayımı içim. Durum yemək hazırlayıb. Cəsur da dönər istəyir. Baxın, Cəsur qazəti yemir. Evdə yemək bişir, Cəsur onu istəmir. Bəyənmir, dönər istəyir. Demirəm, indi özü gedib alar, hələ yağış yağır. Ya atası gələndə alıb gətirər, atasına deyər. Hə, Rəvaşqa. Nuray namazı açıb Rəvan üçün. Belə xanımlar. Burada radiatorumuzda xanımlar çox istidir həmişə belə. Bura əlimi qoyuram, isinirəm. Baxın, qıpqırmızı olur, əlim qıpqaynardı. Bu il yaxşı oldu qaz belə. Kombimiz yaxşı işlədi bu il. Bu da üzüyümdür xanımlar. Bunu mama ziyarətdən gətirmişdi. Əlimi yandırdı, qıpqırmızı oldu. Baxın, bu əslində kişi üzüyüdü. Baxın, belə geçək naxışdı falan demirəm. Telefon yaxşı çəkmir. Gümüş deyil məncə, sadə üzüktür, pasta üzüktür. Amma əsas odur ki, yəni oradan gəldiyinə görə dəyərlidir. Bunu mama anar üçün gətirmişdi qardaşıma. Anarın da əlinə olmadı deyə bizim uşaqlara, nə bilim, Nuraya da tipoçka verdi falan. Düzdür, çəkiliş etmədim onları. Cəsura üzük, brilok, Nuraya sip, nə bilim, qolbaq, onları verəndə dedim, bəs bu dedi, anarındır. Götürsən taxkinin anarı olmadı. Əslində kişi üzüydü, amma belə ziyarətdən gəlib deyə dəyərlidir belə xanımlar. Belə mənə də yaylıq vermişdi. Şal mı deyim, yaylıq mı deyim. Belə xanımlar, gümüşsü Rəvan üçün. Düzdür, çəkiliş etmədim. Bəlkə nə vaxtsa istəyən izləyicilər yenə yazıb soruşan olsa, bəlkə növbəti vlogda çəkərəm. Nurayın tipoçkasıdır, qolbağı, Duyğu qızmada tipoçka, Nurayın padurqası Fatimiyə də bir qolbağ. Belə xanımlar, birdən deyərsiz ki, dırnaqları niyə belədir, uzun. Əslində, uzun deyil xanımlar, mən belə dırnaqla dururam, yəni mən dibindən kəsəndə dırnaqla dura bilmirəm. Yəni, elə bilim ki, barmaqlarımı belə kəsmişəm, əllərimi pis hiss edirəm. Bir damca həmişə belə dırnağım olmalıdır. Nə uzun sevmirəm, nə belə lap dibindən kəsmədə sevmirəm. Belə. Əllərimi birinci soyuq vurdu, indi də isti. Belə xanımlar, burada da sizinlə sağollaşmaq istəyirəm. Bu vlogumu da burada sonlandırım. Bilmirəm, yenə nəsə çəkərəm mi, çəkmərəm mi? İzlədiyiniz üçün hər birinizə minnətdaram, əzizlərim, nə yaxşı ki, varımsız və vlogun sonunda da olsa belə, yəni yorumlara baxıb, indi deyirəm, kanalımıza yeni izləyicilər gəlir, çox gözəl sözlər yazaraq gəlirlər. Sağ olsunlar, Allah hər birinizdən razı olsun, zamanınızı ayırırsınız, izləyirsiniz, hətta bəyənirsiniz də. Bu çox xoş haldır mənim üçün, əzizlərim. Mən də sizin hər birinizi sevirəm. Çox sağ olun ki, həyatımda varsınız, bizi izləyirsiniz, dəyərli fikirlərinizi yazırsınız. Allah hər birinizdən razı olsun. Nuray da burada özünə çay süzdü, o da çay içirdi. Gördü ki, mən çəkiliş edirəm, qaçdı buradan. Getdi qardaşının yanında oturur. Belə əzizlərim, hələlik, inşallah qismət olarsa növbəti vloglarda görüşərik. Özünüzə yaxşı baxın, Allaha əmanət olun, hələlik.